Vaha bir soğandı. Geldi onu yoxlayan, o çox maraq oldu mənim üçün də. 80-ə qarşı 89 çıxdı. Burada da qeyd edir ki, nisbətən normanın artıq. Yəni, gəl onda o birisini də yoxlayaq, maraqlı. Bax, bu nümunə ki, bizə Hövsan soğanı adı altında satılır. Əslində bu Hövsan soğanının heç bir aidiyyəti yoxdur. Bəli. O sort olsa da, bilməmək üçün o sort da o sort deyil. Göstərmək də olar. Bax, gördünüz, vurulan nitratların sayı, gübrənin sayı. Bəli, bəli, göstərir. Normadan artıqdır. Yəni artıq sağlamlıq üçün təhlükədir. Tövsiyə eləmirik bunu alasız. Gəlin elə bildiyimiz ənənəvi soğan sortunda baxın. Deməli norma burada 80-dir. Bəli. Görək, bundan çox istifadə edir hamı. 66. Gördünüzmü? Baxın, bu ucuz qiymətə satılan, nisbətən ucuz qiymətə satılan soğan nümunəsi daha sağlam çıxdı. Nəinki bax bu formaya mindirilmiş və bizə baha qiymətə satılan nümunə.